Salam, hər vaxtınız xeyir olsun kanal izləyicilərimiz. Bugün mən sizə 2 otaqdan ibarət yeni bir həyət evini göstərirəm. Xırdalan şəhərində yerləşir. Tam mərkəzdə. Şəhərin tam mərkəzindədir. Mən tam mərkəz deyəndə haranı nəzərdə tuturam? 2 nömrəli məktəbin tam yanındadır. Mərkəzi xəstəxananın yanında. 2 otaqlı, əla təmirli, kürsülü. Baxın. 5 daş üstə tikilib. Görürsünüz mü? Belə bir xudmanın da həyəti var. Yaşayış evdir, tam yaşayış evdir. Baxın, görürsünüz mü? Yenə qeyd edirəm, mərkəzdə yerləşir. Xırdalanın tam mərkəzindədir. Yerləşdiyi yer çox yaxşı yerdir. Daxil oluram evə. Baxın, görürsünüz mü? Əla təmirli 2 otaqlı. Görürsünüz? Belə bir koridor gedir. Kombisi var, ev telefonu var, internet xətti var. Bura mətbəxidir. Görürsünüz? Geniş, səliqəli. Baxın, kulama beli qalacaq burada. Yerləşdiyi yerə görə qiyməti də münasibdir. Qeyd edeyim onu. Qiyməti 38 min manatdır. Çox rahat yerdə yerləşir. Məktəb, bağça, avtobus dayanacağı. Görürsünüz mü? Tanıyanlar bilir, Xırdalan şəhərində 2 nömrəli məktəbin tam yaxınlığındadır. Xırdalanı tanıyanlar bilir yeri necə yerdir. Burada bir yataq otağıdır. Baxın. Görürsünüz? Əla təmirli 2 otaqlı. Burada da yerləşir belə bir qonaq otağı. Görürsünüzmü? Təmirli 2 otaqlı. İlkin qiyməti 38 min manatdır. Real müştəri əlaqə saxlayar, evə baxılar, qiymətində indirim də olunar. Bura sanitar qovşağı. Baxın. Yetərincə böyüdür burada. Evlə bağlı maraqlanmaq istəsəniz, ekran nömrələr gələcək. Həmin nömrələrlə əlaqə saxlayarsınız, ətraflı məlumat alarsınız. Bugünlük məndən bu qədər. Sağ olun, salamat qalın.